salamayız dostlar. Biz yine Braining'de ilk ve Aslı ve Nefri'nde İyul ayının final oyunudur. Bizimle olduğuna ve verdiği desteğe göre Heydar Ali Fondu'na, Azerbaycan Respublikası Təhsil Nazirliğine ve Azerbaycan Respublikası'nın Gençler ve İdman Nazirliğine öz teşekkürümüzü bildirdik. Oyunlarımız Dövlət Bayrağı Meydanı ərazisində yerleşen Crystal Hall'da geçir. Buranın bütün əməkdaşlarına, bize yarattıkları şəraitine göre minnettarıq. Verilişimizin baş sponsoru bu dəfə də Nardı. Maliyyə sponsorumuz Kapital Bankı salamlayaq. Müstəqil hakimlerimiz, baş sponsorumuz olan Nardan Əziz Axundov ve Kapital Bank'dan Rəşid Salehovdur. DJ pultu arkasında DJ Maxim. Dəstək qrupumuz Flash qrupunu gəlin salamlayaq. Yenə gözəl rəqslər və ritmik hərəkətlər. Bu günləri Nar Kubokuna doğru gedən bir yoldayıq və bu yolda demək olar ki bir veriliş qalıb. Yəni bu ayın da finalçısı bilinəndən sonra artıq Nar Kuboku uğrunda yarışmaq olar. Aprel, may, iyun və iyul aylarının çempionları iştirak edəcək. Həmin oyunun qalibi Nar Kubokundan sabahı Nar 4G modemlərini 6 aylıq Turbo 2 XL paketləri ilə əldə edəcəklər. Bu hədiyələrlə qaliblər turbo paketlərindən rahatlıqla istifadə edə və yüksək sürətli internetdən həzz ala biləcəklər. Həmçinin qalibə Kapital Bank'dan da hədiyə var. Hesabında 3000 manat olan bu plastik kart qalib komandaya iştirakçılar arasında bölünmək üçün hədiyə ediləcək. Dostlar, bugünkü oyunun 4 iştirakçısı məlumdur. Bu bizim favorit liganın komandaları. Nar komandası, Norm Sement komandası, Kapital Bank komandasıdır. Və nəhayət, İyunun çempionu olan İçəri Şəhər Klubu komandasıdır. Bax, onlar İçəri Şəhər Klubu komandası iki final döyüşündə oynayacaklar. İndi isə biz ilk seçim oyunun iştirakçılarını müəyyən edək. Norm Sement, Kapital Bank və Nar komandasının kartları ilə mən müstəqil hakimlərimizə yaxınlaşıb, onlardan iki kart seçirsiniz və biz deməli, ilk seçim döyüşünün iştirakçılarını bilirik. Rəşid, diqqət. Norm Sement komandası qırmızı masa arxasına gəlir. Emin Əliyev, Orxan Cəlilov, Rüfət Abdullah, Əkbər Dadaşlı, Əziz Mürşüdlü və komandan kapitanı Nigar İbrahimova Cənubi Qafqaz və Xəzər regionunda ən iri sement zavodunu təmsil edirlər. Onların dəstəyini hiss edirlər. Müəssisənin istehsal gücü ildə 2 milyon ton sement təşkil edir və müasir texnologiya və Avropa avadanlığı məhsulun yüksək keyfiyyətinə zəmanət verir. Növbəti komandanın hansı olacağını isə Əziz bizə deyəcək. Bu Nar komandasıdır. Gəlin, yaşıl masa arxasına. Rəşad Əliyev, Mürşüd İsmailzadə, Qoşqar Qaparov, Vəhram Cabbarov, Çingiz Səlimov və komandan kapitanı Sevda Abdinova ilk döyüşü 5 xala qədər keçirəcəklər. Yaşıl masa arxasında Nar komandası, qırmızı masa arxasında isə Norm Sement komandası. Deməli, növbəti döyüşün iştirakçısı olacaq Kapital Bank. Yəni, bu cütlüyün qalibi Kapital Banka qarşı döyüş keçirməlidir. Birinci döyüş 0-0 hesabında bir xalla başlayır. Bu yaxınlarda ingilis dilində Gamfiti adlanan neologizm peyda oldu. Avtobus dayanacaqları, səkilər, parkda skamyalara onunla vurulan zərər bu sözlə təsvir edilir. Söhbət nədən gedir? Vaxt. Nar ilk saniyədə düyməni sıxa bildi. Bəhram. Saqqız. Söhbət saqqızdan gedir, bəli. İngilis dilində saqqız bubblegum deməkdir. Sözün ikinci hissəsi isə grafiti sözündən olub divarların şəkil yazılarla bəzədilməsi deməkdir. Bir xal narda. Görək növbəti xalı kim götürəcək? Tarixçi Barbara Takman 19-cu əsrin sonundakı Avropanı səliqə ilə düzülmüş xəncərlərdən ibarət kövrək bir tikiliyə bənzədir. Hansı kövrək tikilidən söhbət gedir? Vaxt. Yenə nar, cavabı bilirsiniz. İlk saniyə. Mürşüd. Bursun. Kart evciyi. Bəli! Digərlərinə toxunmadan bir xəncəri çıxarmaq mümkün deyildi. Müharibə hər an baş verə bilərdi. 2-0, nar irəldə. Daha bir sual, daha bir xal. Nigar, bir ədəbi əsərdəki həkim deyir ki, dünyadakı əsas tapmacanın çəkisi 1,5 kilogramdır. O, nəyi nəzərdə tuturdu? Vaxt. Yenə nar birinci düyməni sıxır. Buyurun. Qoşqar. Eşidək onu. Ola bilsin o qadın beynini nəzərdə tuturdu. Yox, səhv deyib masadan qalxırsınız. İndi Norm Sement cavab verməyə çalışacaq. Onu
около 2 кг. Килограмм, две... Сердце. Сердце, это не сколько. С размером. Что еще может быть, кроме органов? Печень. Какие еще органы есть? Не, ну вес, это значит что-то реальное. Это орган. Да, да, это не душа, да, да, что это просто. Buyurun, Nigar. Fikrimizce söhbet ümumiyyətli beyindən gedir. Bəli. Qeyni tolerant cavabı isə nar komandasını bir oyuncusuz qoyur. Növbəti sual yenə bir xal dəyərində. 1984-cü ildə bir Sovet qəzetində kapitalistin tüfəngdən ateş açdığını təsvir edən karikatura yerləşdirilmişdi. Bu tüfəngin neçə lüləsi var idi? Vaxt. Yenə qırmızı masada işıq yanır. Norm Sement, buyurun. Bu suala Orhan Cəlilov cavab verir. Desin. 5. Niyə? Çünki 1984-cü il Los Angeles Olimpiya oyunları keçirilmişdi. Bu ola bilsin onun cavabı idi, yəni ki. Bəli, tüfəngin 5 lüləsi var idi. Onlar 5 Olimpiya halqasının rəmzi idi. 2-2 hesabı. Daha bir sual, daha bir xal. İsland polisi Mathias Paulsen 1972-ci ildə ABŞ-dan gələn məşhur bir qonağın can güdəni idi. Bəs Paulsen hansı oyunda bir neçə ildən sonra idman ustası oldu? Vaxt. Bu dəfə düymədə birinci Norm Sement. Kim? Əkbər Dadaşlı. Şahmat oyunu üzrə. O, dünya birinciliyi uğrunda Spassky ilə mübarizə zamanı Fischer'ın can güdəni idi və sonra şahmatla daha ciddi məşğul olmağa başladı. 3-2 hesabı. İnanılmaz. 2-0 uzan Norm Sement komandası hesabda irəli keçdi. Növbəti sual yenə bir xal dəyərində. Sevda, müasir asma tavanlar yüksək davamlılığa malikdir. Bir firmanın reklamında onların tavanlarına hətta ən səsküylü bayramların qorxulu olmadığı təminatı verilir. Bu şirkətin tavanları hansı əşyanın zərbəsinə belə dözə bilir? Vaxt. Əşya. О, чекизи Нар, buyurun, kim cevap verecek Sevdam? Özüm cevap vereceğim. Olabilir ki bu pinyatadır. Pinyata üçün çubuk. Yox, o da deyil. Bir saniyesi var Norm Sement'in. Kim cevap verecek Nigar? Bu suala Rüfet Abdullah cevap verecek. Özde ben böyle başa düştüm ki 19 saniye başka verseydi. Bu son bir saniyede başka verseydi yarandı Rüfet. Cevabınız? Söhbet şampan şişesinin şampan şişesinin bağlandığı o probka qapaqdan gedir. Bəli, ondan gedir. 4-2. Bayram vaxtı ətə şampan şüşəsindən uçan tıxacın belə olan istehsal etdiyi taban üçün heç bir təhlükəsi olmadığına şirkət təminat verir. 4-2. Dalbadal 4 xal qazanan Norm Sement bu xalı da qazanarsa döyüşün qalibidir. Sevda, mütəxəssislərin qeydinə görə dünyada ən gözəl maliyyə piramidası hansı ölkədə dağılmışdı? Vaxt. Nar, buyurun. Özüm cevap vereceğim. Misir'də. Yox. Ve komanda sizi itirir. 19 saniye rəqiblər üçün. Şeydə. Gollandiya. Tülpanova piramida. Samı kaşıyor. Samı kaşıyor. Da samı kaşıyor. Da samı kaşıyor. Maraqlıdır. Görək bu dəfə nə cavab verəcəksiniz, Nigar? Yenə Rüfət Abdullah öz versiyasını səsləndirsin. Bizim hükümetçə söhbət Hollandiyadan gedir. Çünki ən məşhur lalə piramidası olmuşdu. Lalələrə qiymətlər çox yüksək qalxmışdı və birdən-bir hamısı qiymətlər düşdü və xeyli adam müflis oldu. 5-2! Norm Sement komandası bu döyüşdən qalib çıxır və növbəti döyüşdə başa düşdüyünüz kimi Kapital Banka qarşı yarışacaq. Nar komandası isə yenidən favorit liqasına qayıdır. Kapital Bank komandasını yaşıl masa arxasına dəvət edirəm. Abbas Axundov, Hafiz Qayıb, İsmail Əliyev, İlham Ümbədov, Məmməd Əlizadə və komandan kapitanı Raman Arkadaşvili 2014-cü və 2015-ci illərdə Breinling üzrə Azərbaycan çempionu olublar. Onlardan bir il qabaq isə bu çempionluğu indi Norm Sement komandası adını daşıyan Nigar İbrahimovanın komandası əldə edib. Bu adı daşıyıb. Gəlin görək, 2017-ci ilin çempionluğuna da doğru aparan yolda
2016 yılın şampiyonu İçerişehir Klubu komandasıyla iki final dövüşünü bu iki komandadan hansı oynayacak? Dikkat! İkinci dövüş 5 hala kadar hesap 0-0 bir hal oynanılır. 1954 yılında Fransızlar Vietnam'ın müstəqilliyini tanıdılar. Bəs bundan dərhal sonra Hanoi hakimiyyəti Vietnam'ın paytaxtındakı hansı məşhur abidənin kiçildilmiş formasını söktü? Bax. Kapital Bank ilk saniyədə buyurun. Roman kim cavab verəcək? İlham Ümbətov. Buyursun. Eyfel Qülləsinin? Yox. Biz sizi itiririk. 19 saniye Norm Simen için. Nigar kim cevap verecek? Nigar. Mümkündürse bu sualı Rüfet Abdullah için tekrarlayın. Rüfet. 1954 yılında Fransızlar Vietnam'ın müstəqilliyini tanıdılar. Bundan dərhal sonra Hanoi hakimiyyəti Vietnam'ın paytaxtındakı hansı məşhur abidənin kiçildirilmiş formasını söktü? Fikrimcə söhbət Zəfər tağından gedir. Yox, o da deyil. Ziddiyyətli görünsə də müstəqillik əldə edən Vietnamlar Hanoi'daki azadlıq heykəlini söktülər. Azadlıq heykəlini Fransızlar ucaltmışlar. New York'taki azadlıq heykəli də unutmayaq ki, Fransızların Amerikanlara hədiyəsidir. Növbəti sualı iki xal dəyərində. İskəndəriyyə kitabxanasının dünyada ən böyük kitabxana olması üçün Fironlar Misirdən nəyi çıxarmağa qadağa qoydular? Vaxt. Norm Simen, buyurun. Bu suala Rüfət Abdullah cavab verəcək. İlk saniyədə risk edir. Yəni bu faktı 100% verirəm. Beləliklə pergament yaranmışdır. Onlar papirusun çıxarmasını qadağa eləmişdilər. Bəli, belə olmuşdu. 2-0 hesabda Norm Simen irəli çıxır. Görək, növbəti sualı da bilirsiniz ya yox. Rüfət, 1917-ci il fevralın 20-sində Antanta konferansında iştirak edən tərəfdaşlar Petroqradı gizlincə tərk etdilər. Getdiklərini heç kəs başa düşməsin deyə onlar mehmanxana nömrələrinin kəndarında nə qoymuşdular? Vaxt. Norm Simen, ilk saniyə buyurun. Bu suala Orxan Cəlilov cavab verəcək. Eşidək Orxanı. Fikrimizcə ayaqqablarını qoyub getmişdilər. Doğrudan da belə olmuşdu. Oteldə düşünürlər ki, qonaq ya nömrədədir, ya da otelin digər mərtəbəsində. 3-0 hesab arasında fərq böyüyür. İndi Kapital Banka bu hesab arasında fərqi azaltmaq get-gedə çətin olacaq. Mənə maraqlıdır ki, Roman, siz yəqin ki, düymədə uzun. Yəqin ki, hə. Növbəti sual bir xal dəyərini. Kədərli statistikaya əsaslanan Britaniyalı səyyah Bear Grylls Everestə çıxmağı Rus ruletkası ilə müqayisə edir. Niyə məhz Rus ruletkası ilə? Baxdım. Norm Simen, buyurun. Bu suala Emin Əliyev cavab verəcək. Rus ruletkasına nəzər salsaq, görərik ki, 6 dənə güllə yerindən cəmi birində güllə var. Elə həmin statistikaya da görə Everestdə qalxan 6 nəfərdən hər biri ölür. Hər 6-cı alpinistin doğrudan da aqibəti çox kədərlidir. 4-0 Norm Simen komandası Kapital Banka imkan vermir ki, heç olmasa bir sual cavablandırsınlar. Görəsən növbəti sual kimin hesabına xal yazacaq? Bir Amerikalı polis ivrit dilini öyrənməli olub. Sizcə polis idarəsinin tərəfindən nəyin alınması onu buna vadar edib? Baxdım. Kapital Bank, buyurun. Kim cavab verəcək? Abbas Axundov. Buyursun. Sinagoga. Yox, yanılırsınız. Norm Simen düşünür 19 saat. Kim cavab verəcək, Nigar? Emin Əliyev. Buyursun. Zənnimcə, həmin polis idarəsi tərəfindən İsrail istehsalı olan silahlar alınmışdır və məhz buna görə də həmin polis zabiti ivrit dilini öyrənməli oldu ki, təlimat kitabçasını oxuya bilsin. Təlimat kitabçasını. Yanılırsınız. Polisə İsraildən xidməti it alınmışdır.
İt komandaları başa düşsün deyə polis bütün bunları ivrit dilində öyrənməli, hətta tələffüzünü də düzəltməli idi. Yəni bir təlimatı oxuyacaq qədər dili öyrənmək çox dərin biliklər tələb edir. Növbəti sual 2 xal dəyərində. Bernard Sedow məzuniyyətdən qayıdandan sonra bir əşyanı təkmilləşdirmək qərarına gəlir. Əvvəlcə onun ideyası qəbul edilmir. İnsanlar hesab edirdi ki, təklif olunan dəyişikliklər kişi sayağı deyil. Çünki yeni halında ondan istifadə üçün güc tələb olunmurdu. Sedow nə icad etmişdi? Bax. Yaşıl masada fail start və düyməsi qalxır. Ona görə normal sürəcək. Nə bala, nə bala. Na kolesikach iş ruchka. On pridumal chuma. Na kolesikach. Давайте на колёсиках. Не вот с этой штуки. На колёсиках. Окей, да. Чтобы не было, да. Чтобы не нужна была сила. Окей, да. Нигар Sedow nə icad etmişdi? Bu suala Emin Əliyev cavab verəcək. Biz hesab edirik ki, o kiçik təkərlərlə təchiz edilmiş çimadan icad etmişdir ki... 6-0! Təyyarə dəyişərkən çimadan daşımaqdan yorulan Sedow özünün və digər səyahətçilərin işini xeyli asanlaşdırdı. Doğrudan da belədir və siz də bizim işimizi asanlaşdırdınız. Çünki biz indi bilirik ki, bu ayın çempionluğu uğrunda kim mübarizə aparacaq? İyul ayının çempionu adı uğrunda mübarizəyə qatılacaq komandanın adı bəllidir. Bu, İçəri Şəhər Klubunun komandasıdır. Onlar indi öz yerində gözləyirlər ki, yaşıl masa arxasına gəlsin. Biz sizdən fasilə istəyirik. Musiqili time-outdan sonra sizinlə görüşürük. Musiqili time-outda qonağımız isə Məryam Kərimovadır. Реальная жизнь.
Axşamınız xeyir olsun. ASTV Efirində Brainingə baxırsınız və bizim baş sponsorumuz Nardır. Gecəni internetdə keçirməyi sevənlər üçün Nardan yaxşı xəbər var. Belə ki, Turbo XL, 2XL və 3XL paketlərini seçməklə siz gecələr internetdən pulsuz və limitsiz istifadə edə bilərsiniz. Verilişimizin maliyyə sponsoru Kapital Bank sərverişli şərtlərlə kredit məhsullarını təklif edir. Bankın indi təklif etdiyi şərtlər nədir də? İstənilən filiala yaxınlaşırsınız və kredit təminatı qismində banka dollar valyutasında müəyyən məbləğ təqdim edir. Bu zaman müştərinin təminat qismində yerləşdirdiyi məbləğ sığortalanır və müştərinin təminat qismində təqdim etdiyi vəsaitin maksimum 60%-nə dək kredit rəsmiləşdirilə bilər. Ətraflı Kapital Bank az saytında. Müstəqil hakimlərimiz, baş sponsorumuz olan Narın İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitələri Şöbəsinin rəhbəri Əziz Axundov və Kapital Bankın Rəqəmsal Markezlik Şöbəsinin müdiri Rəşid Salehov bizimlədir. Qırmızı masa ətrafında bizim ikinci seçim döyüşünün qalibi Norm Sement komandası əyləşib və mən iki final döyüşünü keçirmək üçün Yaşıl Masaya İçəri Şəhər Klubunun komandasını dəvət edirəm. Sadiq Yusifi, Elnur Qasımzadə, Nurlan Əbdürəhmanov, Tural Sultanov, Cavid Bədəlbəyli və komandan kapitanı Ruslan Mirzəliyev 2016-cı il Azərbaycan çempionlardır. Brain Ring Rüzgar. İndi Yaşıl Masa arxasına keçirlər ki, iyul ayının çempionu adı uğrunda mübarizəyə qatılsınlar. Dostlar, gəlin görək onlarda alınacaq ya yox. Çünki biz iki final döyüşü keçirəcək və hər iki final döyüşünün qalibi olan komanda iyul ayının çempionu adına layiq görüləcək. Yox, əgər hesab bir-bir olarsa, əlavə sual gözləyirik. Nar ayın mükafatçılarını 4G modemlər və 3 aylıq Turbo 2XL paketinə malik data nömrələrlə mükafatlandırır. Bu hədiyələrlə qaliblər Turbo paketlərindən rahatlıqla istifadə edə və yüksək sürətli internetdən həzz ala bilərlər. Həm də bu döyüşdən əvvəl xüsusi Nar 4G nişanını gəlin hədiyə edək, çünki bu nişan düyməsixana bir dəfə faiz start edib masadan qalxmamaq şansı verir. Mən vaxt deyəndə kim düymədə qalib gəlsə, Nar 4G nişanı onundur. Diqqət, vaxt. Təbrik edirəm, Cavid. Siz Narın 4G xidməti qədər sürətlisiniz. Ona görə də Nar 4G nişanını əldə edirsiniz. Bu nişan faiz start zamanı sizə oyunda qalmaq hüququ verəcək. Hesab 0-0 və döyüş başlasın. Nitroselülozadan düzəldilən bilyard şarları bir müddət istismardan sonra partlayır. Vəhşi qərbdəki salonlardan birinin sahibi nəyə görə bu partlayışların ona əslində sadəcə bilyard inventarının korlanmasından daha çox zərər verdiyini düşünürdü. Baxd. Norm Sement, buyurun. Rüfət Abdullah. Səhvən vəhşi qərbdə biraz insanlar da biraz vəhşidirlər. Onlar elə bilir ki, atışma başlayıb və tək bilyard şarına zərər dəymirdi. Ümumiyyətlə, insanlara və ətraf binaya zərər dəyə bilərdi. Necə? Yəni, atışma başlayırdı. Bəli, belə olurdu. 1-0. İlk halı siz götürdü. Partlayışı işidən kimi onlar da ateş açır və bundan dolayı da salonda olan digər əşyalar zədə alırdı. Daha bir sualımız var, yenə bir hal dəyərində. Biyoqraf Demian Flanagan yazır ki, Yapon yazıcısı Yukio Mishima rəsmi qəbullar zamanı tez-tez bir ölkənin səfirini axtarırdı. Hansı ölkənin səfirini? Baxdım. İçəri şəhər komandası, buyurun. Sadiq. Eşidirəm sizi, Sadiq. Düşünürük ki, bu İsveç ola bilər. Niyə? Tam sakit deyil. Masada tam sakit deyil. Nobel, yəni... Tam sakit deyil. Olmadı. Sizdən ilk saniyədə tam cavab eşitməliyik. 19 saniyə rəqiblər üçün. Ölkəyə cavab verin. İzah eləsin mənə. Hansı ölkə niyə görə? Mənim haqqım var onu dəqiqləşdirməyə. Mənim haqqım var bunu dəqiqləşdirməyə. 19 saniyə Norm Sement üçün. Надо подумать, да, хорошо, но объяснение нужно продумать. Мира, Мира, он... Не, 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 Biyoqraf Demian Flanagan yazır ki, Yapon yazıcısı Yukio Mishima rəsmi qəbullar zamanı tez-tez bir ölkənin səfirini axtarırdı. Hansı ölkənin səfirini? Və izah edin nəyə görə? Yəni, hansı ölkənin aydındır? Biz komandan ölkəsinə qoşulur, yəni söhbət İsveçdən gedir. Yukio Mishima çox məşhur yazıcıdır və çox yaxşı yazıcıdır. O bir neçə dəfə iddialı idi Nobel mükafatına və sadəcə olaraq maraqlanmaq istəyirdi ki, onun namizədliyi barədə nə xəbər var İsveç?
Tamamıyla doğrudur. Misima Nobel mükafatı almak için lazım əlaqələr qurmağa çalışırdı. Ona göre de İsveç səfirinin çevresine düşmeyi istedi. 2-0. Növbət son bir hal dəyərində. Ruslan. Cavanlığında Barcelona'da yaşayan Pablo Picasso dostlarını inandırmağa çalışırdı ki, yeni ilham mənbəyi tapmaq üçün London ya da Münhen'e getmək lazımdır. Ya London'a ya da Münhen'e. Bəs 1900-cü ildə Picasso'nun hansı qərarı onun dostlarını çox təəccübləndirmişdi? Vaxt. İlk saniyədə Norm Sement düyməni sıxır, buyurun, kim cavab verir? Bu suala Orhan Cəlilov cavab verəcək. Paris'e getmək. Paris. Bəli, gənc yaşlarında digər şəhərlərdən valeh olsa da Picasso Paris'te yaşamağa qərar verdi. Başqa şəhərə köçdü. 3-0 növbəti sual bir hal dəyərində. İçəri şəhər klubunun azarkeşlərin səsi niyə gəlmir? Hamı sizin qələbənizi istəyir. Mən isə ədalətli oyunu. Paulo Coelho'nun fikrincə, əgər səbəbsiz sevinməyi öyrənmək, həmişə özünüzə məşğuliyyət tapmaq və öz istədiyinizlə israrlı olmaq istəyirsinizsə, onda kimdən nümunə götürmək lazımdır? Vaxt. Norm Simen, kim cavab verir Nigar? Orxan Cəlilov. Çox güman ki, uşaqdan. Çünki uşaq öz bildiyini eləyir. Nə istəyir eləyir? Kefi nə istəyir eləyir? Uşaq. Baxın. Orxan hər şeyi izah etdi. 4-0. Bu suala da doğru cavab. Ruslan, bəlkə komandanızın bir üzvünü itirməyiniz sizə pis təsir etdi. Ona görə növbəti suallarda yubanırsınız. Nə məsələdir? Heç də pek pis təsir eləmiyib. Hələ bu hesab oyun 5 qala qədər davam edir adətən. Diqqət. Elzan demişim. Növbəti sual bir xal dəyərində. Mütəxəssislərin fikrincə, 20-ci əsrin ən maraqlı ixtiralarından biri 1981-ci ildə Amerikan ordusu üçün nəzərdə tutulmuş P-38 adlı konservaçan olub. Burada P patent sözüdür. Bəs 38 nəyin tövsiyə olunan sayıdır? Vaxt. Diqqət, İçəri Şəhər Klubu komandası. Tural Sultan. Buyursun. Bəlkə belə növ açar patenti verəndə 37 verib, amma yaxşı alınmıb, 38-ci dəfə artıq yararlı alınıb. Və o uğur 38-ci dəfədən sonra artıq açır. Ona görə də o P38 seçib. 37 dəfə eləyib bu açarı. Aha. Normal alınmıb. 38-ci dəfədən ixtirası yəni hər hansı ixtiranı 38 dəfə namizədliyə sürmək lazımdır. 38-ci dəfə açar. Norm Sement düşünür 19 saniyə. Это те самые модели, которые были неудачные. Нет, мы с Армении купили их. Почему только 38-ю модель купили? Или же, сейчас что бей. 38 раз мы уже делали. 38 раз, 38 методов и вы сборки. 38 раз размещения. 38 раз модели. А, вот. Тикет, Норм Семент, команда Сенегар, буйрун, ким джавап верир? Bu suala Rüfət Abdullah cavab verəcək. Desin. Mən onu təkrar edirəm. Biz belə hesab edirik ki, bu bıçaq, daha doğrusu bu açanla 38 hissə 38 cür əməliyyat eləmək olar da. Yəni orada müxtəlif məsələn ondan 38 fərqli qaydada istifadə etmək olar. Yox. Bu konservi açmaq üçün 38 dəfə onun açarını vurmaq lazımdır. Doğru cavab budur. Növbəti sual 2 xal dəyərində. İçəri Şəhər Klubu komandası indi hesab arasında fərqi azalda bilər. Diqqət. Ruslan, Sumatra adasındakı meşələrdən birində ağaclardan balaca günəş batareyalarına qoşulmuş köhnə mobil telefonlar rastlanıb. Hər bir telefona xüsusi proqram yüklənib. Hansı səs bu proqramı meşə gözətçisinə siqnal göndərməyə məcbur edəcək? Vaxt. İçəri Şəhər Klubu komandası fail start edir və düymə sıxan deyəsən masadan qalxır. Deməli 20 saniyə Norm Sement üçün. Охота, давайте просто обсудим. Может быть охота, что там браконьер стреляет? А какой звук? А если он ловушку поставил? Да, а если капкан? А если капкан? Это звук просто, может быть, дерево падает, топор рубит. Топор. Ребята, звук срубаемого дерева. Нигер, hansı versiyanı seçəcəksiniz? Gördüyünüz kimi bir neçə versiyamız var. Əkbər Dadaşlı
çalışacak düzgün cevap versin. Olabilsin bu elektrik mişarın sesine reaksiya verir. Ki ağacı kesmek istiyorlar. Doğudan belədim. Ağacı kəsmək istəyəndə 6-0 birinci döyüşün qalibi Norun Simez oldu. Məni Çay Şəhər klubunun komandasının bütün üzvlərini masa arxasına dəvət edəm və xatırladıram hər iki komandaya ki, hal-hazırda ayın çempionu adı uğrunda döyüş gedir. Kapitanlar, diqqətli olun. Ayın çempionu adı uğrunda döyüş gedir və bu döyüşdə bir xəbərdarlığı mütləq etməliyəm və mən ümid edirəm ki, müstəqil hakimlərimizin də buna etirazı olmayacaq ki, İndən belə oynayacağımız döyüşdə siz əgər ilk saniyədə düyməni sıxırsınızsa, cavab verən oyuncunu mənə təyin edirsiniz. Sonra masa arxasında əgər kimsə ona kömək etməyə çalışırsa, cavab verən də ona kömək etməyə çalışan da masadan qalxacaq. Növbəti sual bir xal dəyərində, amma ondan öncə bir vacib sual bizim Twitter istifadəçilərimiz üçün hal-hazırda televiziya qarşısında baxıb oynamaq istəyən bizim oyunçular üçün Narın Twitter hesabında indi bir sual yerləşdirilib. Onu kim birinci cavablasa, Nardan 4G modem və bir ay pulsuz internet qazanır. Bəlkə bu sizsiz, oynayın. Növbəti sualım bir xal dəyərində. Böyük Britaniyada Blood Bikes adlı könüllülər təşkilatı var. Bu qanlı motosikletçilər könüllü olaraq hansı vəzifəni yerinə yetirirlər? Vaxt. Norm Sement kim cavab verəcək? Bu suala Orxan Cəlilov cavab verəcək. Eşidirik Orxanı, tam sakitlik. Bunlar donor gətirirlər, yəni qan gətirirlər. Sürətlə, onlar o qədər sürətlə gedirlər ki, yəni qanı gətirirlər, yəni ki, öz motosikletlərində. Məhz bunu edirlər. 1-0 ilk halı yenə siz götürdünüz. Norm Sement komandası. Daha bir sualım var İçəri Şəhər Klubu komandası üçün. Ruslan, daha çox Nirmala bacı kimi tanılan Nirmala Joshi 2009-cu ilin yanvarında millətə və bəşəriyyətə müstəsna və böyük xidmətlərinə görə Hindistanın ikinci ən nüfuzlu mükafatını aldı. Bəs o 1997-ci ildə kimin işinin davamçısı oldu? Vaxt. İçəri Şəhər Klubu komandası ilk saniyə kim cavab verir? Nurlan. Buyursun. Tereza Ana. Doğrudur. 1-1 İçəri Şəhər Klubu komandası öz yerini elə belə verməz. Gəlin görək necə olacaq. Mark Twain deyirdi ki, gümüş mədəni çox gəlir gətirə bilməz. Onun işləməsi üçün böyük xərc qoyulmalıdır. Yazıçının fikrincə gümüş mədənini ancaq kim saxlaya bilər? Bax. Qırmızı masada işıq yanır. Kim cavab Bu verir? Bu suala Əkbər Dadaşlı cavab verir. Buyursun. Ancaq qızıl mədəni işlədən insanda belə deyək. Onun daha çox gəlir gətirən bəli qızıl mədəni olmalıdır. 2-1 Çox gərgin bir döyüş. Norm Sement irəli çıxır. Daha bir sual, daha bir xalla. Charlie Chaplin xatırlayırdı ki, 20-ci əsrin əvvəlində bəs daşqın ideyası necədir demək kifayət idi. Bu sözlər nəyin meydana gəlməsinə gətirib çıxarırdı. Bax. İçəri Şəhər komandası kim? Nurlan. Buyursun. Səsli filmin. Yox, masadan qalxırsınız. 19 saniyə rəqibləriniz üçün. Сценария не было, да? Таким образом они сценарий создавали. А как насчет? У них не было. Слушай, начало только. Дашкин потоп. Потоп. Он правильно говорил. Кино. Да просто кино, да? А что насчет потопа? Что насчет потопа? А, давай, пошли и снимай. Может, комедия? Просто кино снимаю. Норм Семен командасы. Рюфетин ДСМ версия нас хочет на гермер. İnanırsınız Fatih, birinci dəfədir ki, komanda yoldaşlarım imtina edirlər bu versiyayı səsləndirməyə. Ona görə mən özüm cavab verəcəm. Uh-huh. Mümkündürsə mənim üçün bu sualı təkrarlayardınız. Charlie Chaplin xatırlayırdı ki, 20-ci əsrin əvvəlində bəs daşqın ideyası necədir demək kifayət edir. Bu sözlər nəyin meydana gəlməsinə gətirib çıxarırdı? Kinonun, filmin. Necə? Yəni ki, o vaxtı ssenari çəkilişdən əvvəlcədən heç kim yazmırdı. Yəni ki, təsdiq olunmayıb. Ona görə bu ideyalarla paylaşaraq, yəni ki, belə filmləri belə çəkirdilər. Yəni brainstorming bu qədər qısa vaxt alırdı. Belə olurdu. 3-1. Chaplin'in sözlərinə görə bu təklifdən sonra meydana film gələ bilərdi. Çünki o zamanlar filmlər ssenarisiz bir ideyalı aktorların improvizasiyası əsasında çəkilirdi. Səsli filmlərlə bunun heç bir əlaqəsi yoxdur. Növbəti sual bir xal dəyərində. Ruslan,
rəqiblərinizin ən güclü silahı mənə elə gəlir ki, əsl kapitan oyunudur. Mən demirəm ki, sizin kapitan oyununuz zəifdir. Mən hətta düşünürəm ki, bəlkə də ən güclü kapitanlardan birisiniz. Amma mənə elə gəlir ki, siz onun dəstəyə indi ehtiyacı var. Deyin, Çinin Ninpo kəndindən olan balıqçılar qədim vaxtlardan Macao'nu çox xoşlayırlar. Macao onların başını elə qatır ki, uzun səyahətlər zamanı dəniz xəstəliyini belə unudurlar. Macao nədir? Vaxt. Norm Sement komandası buyurun. Rüfət Abdullah'ın bir versiyası var, cavablandırsın. Desin. Macao başka bir Çin oyunu var. Eyni hieroglife benziyor. Mahjong. Bu belki Çin dominosundan söhbət gedir. Yani böyle bir oyun var. Çin dominosu. Ben düz anlayıram ki siz Macao da Mahjong da deyəndə o hieroglifləri təsəvvür edirsiniz. Yani təxmin de olsa. Bilirsiniz. Yox, ben fikirləşim ki orada mat ikisində də hissəciyi var. Aha. O eyni hieroglifdir deməli. O da o kasyaşka yani taşı ol, taş demek olur. 4-1! 4-1! Norm Simin komandası deyəsən iyul ayının çempionu olacaq. Əgər İçəri Şəhər Klubu komandası buna icazə versə. Samuray Shigenari Kimura döyüşdə həlak olacağını əvvəlcədən bilirdi. Düşmənin sərkərdəsinə olan hörmətini göstərmək üçün o hansı əşyaya ətir sürtmüşdü? Baxdım. İçəri Şəhər Klubu komandası ilk saniyə kim cavab? Sadiq. Buyursun. Katanasına yəqin ki, qılıncına. Yox. Siz də masadan qalxırsınız. 19 saniyə rəqiblər üçün. Он будет нюхать его одежду. Нет, нет, он его зарежет и понюхает эту катану. Нет, он кого-то, он убьет. Он убьет. На флаг? Зачем он его вермедит? На саван его какой-нибудь. На лошадь. На лошадь. Buyurun Nigar. Bir neçə versiyamız var. Rüfət Abdullah cavab versin. Belə düşünürük ki öz geyiminə. Yəni öz belə dedi zirehini deyil. Zirehini deyil. Bu onun dəbilqəsidir. Nəyə görə? O döyüşdə həlak olacağını və başını düşmənin sərkərdəsinə gətiriləcəyini əvvəlcədən hiss etmişdi. Daha bir sualım var. 2 xal dəyərində. Musiqiçi John Entwistle 5 başqa-başqa gitaradan yığılmış gitarasını hansı ədəbi personajın şərəfinə adlandırıb? Baxdım. Norm Sement komandası fight start edir və düymə sıxanını itirir, yoxsa... Yox, o basa arxasında qalır, çünki nişanını stolun üstünə qoyacaq. İçər Şəhər Klubu üçün 20 saniyə. Tural, buyurun. İzahını verərim, əvvəlcə sonra cavab verirəm. Deməli, Frankenstein kimi ayrı-ayrı bədənlərdən yığılan bir personaj kimi bu da gitarı 5 ayrı-ayrı gitaradan yığılıb. Və ona görə də biz fikirləşirik ki, bu Frankenstein-dir. 4-3 doğrudur. Tural. Mən bir şey dəqiqləşdirmək istəyirəm. Əsas məndən inciməmisiniz? Yox, inciməyəm. Növbət sual bir xal dəyərində. Henri Toulouse-Lautrec'in nənəsi xatırlayır ki, onun ailəsinin kişiləri ov edəndə bu onlara üç şeyə görə xəz verirdi. Ov etmək, vurulan ovu yemək, üçüncünü siz deyin. Vaxt. İçəri Şəhər Klubu komandası buyurun, ilk saniyə. Tural Sultan. Buyursun. Ov haqqında danışmaq, misal üçün ova gediblər, sonra gəlblə danışırlar ki, belə oldu, belə elədi, axşam vaxtı idi, onu belə vurdum və s. Yo, səhv danışırsınız, səhv danışırsınız və masadan qalxırsınız. Norm Simen düşünür. Повесить на это голову. Они от своих женщин поделятся. Могли в мужской компании. Было три удовольствия в семье, что они шли. Как охота? Охота? Есть. Ели то, что убили. Можно готовить? Трофей. Что они в мужской компании собираются? Без женщин, может быть? Я предлагаю за трофей. Buyurun. Kim cevap verecek? Nigar. Mümkündürsə, bu sualı Rüfət Abdullah üçün təkrarlayardınız. Henri Toulouse-Lautrec'in nənəsi xatırlayır ki, onun ailəsinin kişiləri ov edəndə bu onlara üç şeyə görə həz verirdi. Ov etmək, vurulan ovu yemək, üçüncünü siz deyin. Henri Toulouse-Lautrec qrafa ailəsində də olmuşdu. Mən belə hesab edirəm ki, onlara deməli, o öldürülmüş heyvanlardan düzəldilmiş belə deyək də
trafey deyirlər. Hı -hı. Bir şərqli çörəkdə deyirik. Trafeyaları düzəldib onlara baxmaq həzzi verirdi. Məşhur rəssamın əcdadları da gözəl əl qabiliyyətinə malik idilər. Onlar rəsim çəkirdilər. Onlar rəsim çəkirdilər. Növbəti sual iki xal dəyərində. Bu isə o deməkdir ki, hər iki komanda suala doğru cavab verərsə döyüşün qalibi ola bilər. Digər ki, fərqi var. Norun Sement qalib olarsa, onlar bu ayın çempionu kimi iyul ayının çempionu kürsüsündə eləşəcəklər. Əksi olarsa, içəri şəhər komandası o yerləri qoruya biləcək. Sual isə belədir, diqqət. Bir Britaniya romanında rejissor hesab edirdi ki, insanları məhz öz gücü hesabına, həyatını yaxşılığa doğru dəyişməyə sövq edən filmlər çəkmək lazımdır. Bəs bu filmlərdə qəti şəkildə nə olmamalıdır? Vaxt. Norm Sement, ilk saniyə kim cavab verir? Bu suala Emin Əliyev cavab verəcək. Buyursun. Happy end olmamalıdır. Happy end olmamalıdır. Sizin hekayədə happy enddir. 6! Komandası Emin Əliyev, Orxan Cəlilov, Rüfət Abdullah, Əkbər Dadaş, Fərziz Müşürlü və komanda Ankara'dan Nigar İbrahimova iyul ayının çempionlarıdır. Gəlin çempionları təbrik eləyək. Deyilişimizin baş sponsorunda bu ayın qaliblərini təbrik edir və onlara 4 gym ademlər və 3 aylıq Turbo 2 XL paketi və kiçik bağlamalar hədiyə edir. Mən bir də qalibləri təbrik edirəm və baş sponsorumuz NAR tərəfindən təsis edilmiş NAR kubuk uğrunda mübarizə aparmaq hüququnu itirmədiklərinə görə və bu hüququ hətta 2 qat vurğuladıqlarına görə təbriklərimi çatdırıram. Bizim müstəqil hakimlərimizə böyük təşəkkürümüz var. Əziz, Rəşid, oyundan razı qaldınız. Biz bir məqamda mənə elə gəldi ki, sizin köməyinizə ehtiyacım olacaq, amma elə bir ruhən belə bizim bağlarımız sanki mənim tərəfimdə olduğunuzu mənə göstərir. Məsələ o qədər aydın idi ki, ehtiyac yoxdur heç bir şərh eləməyə. Əgər siz bizim verilişimizin növbəti buraxılışını qaçırsanız, bilməyəcəksiniz ki, NAR Kubokunun sahibi hansı komandadır. Düz bir həftədən sonra Breivingə baxmağı qaçırmayın. Mi corazón, en las palabras mi corazón, corazón, corazón.